Mənim maraqlıdır. O vaxtı mən səndən video zəng istəyəndə sən niyə yoxa çıxdın? Sonra da telefonu söndürdün. Bu video zəng istəyənə qədər sənə mesaj gəlirdi. Başa düşmədim. O qədər yazışmamız yadından çıxıb. Deməli, sənə mesaj da yazırmışlar. Sən deyildin ki? Yox. Bəs sənin telefonun başqasında nə gəzirdi? Barədə danışmaq istəmirəm. Bir dən fikirləşərsən ki, özümdən qəhrəman düzəldirəm. Papa gilə deməmsən? Yox. Deseydim, Mayıs müəllim çətin səni burada tək qoyub gedərdi. Hə, yaxşı ki deməmsən. Peki, qayıdaq. Sən qəribə adamsan, yaxşı. Qəribə yox, müəmmalı. Hər dəfə sənlə söhbət eləyəndə səni başqa tərəfdən tanıyırım. Bu gün də yeni nəsə oldu? Oldu. Məsələn, heç inanmazdım ki, mənlə tək qalmaq istəyərsin. Öncə bizi bir-birimizə bağlayan nəsə var. Amma bilmirəm nədir. Məncə mən bilirəm. Nə? Təhlükə. Bizi bir-birimizə bağlayan təhlükədir. Bəlkə macəra? Yox. Buna macəra deməzlər. Bunun adı təhlükədir. Gəl, heç olmasa adını təsadüf qoyaq. Mən buna təhlükə demək istəmirəm. Mən xoş təsadüf demək istəyirəm. Mən daha xoş təsadüflərə inanmıram. Bəlkə qayıdaq, görəm, özün döyüşürsən. Bəs kibriti niyə aldın, ocaq qalamıya? Bir görüm, saat neçədir. Burada şəbəkə yoxdur. Tutmur telefon? Yox, necə uzaqlaşmışıqsa, şəbəkə yoxdur. Peki, qayıdaq. Tənbəllik eləmə. Mən başladım odun yığmağa. Gəl, ocaq qalıq, mən düşürəm.